Ve bu söğüşü kızışır ha. Ondan sonra bu elə bir geniş miqyas alır ki, müxalifətdə. Bir də baxsan ki, böyük bir partiyanın üzvləri oturub ancaq söyüş sevmənə məşğuldurlar. Artıq onlar yoruxublar. Artıq onlar söyüşü, təhqiri, böhtanı, siyasi mübarizə metodu kimi mənimsəyiblər, qəbul ediblər və illərdə oturub Facebookda, sosial şəbəkələrdə, YouTube-dan da bu işlə məşğuldurlar. Özləri də qanmırlar ki, məhz bu davranışları ilə ilk növbədə Azərbaycan xalqını, onun xüsusilə ziyalı kəsimini bu proseslərdən qaçırdırlar, gen sanırlar. Özünə hürmət edilən heç bir ləyaqətli kişi, özünə hürmət edilən heç bir ləyaqətli qadın söyüş söyən adamın arxasınca getməz, göstərdiyən doğru yola belə yönəlməz. Bu söyüş ritorikasını, bu söyüş siyasətini ortalığa gətirən Ələsanovlar gözəl bilirlər ki, dünyanın heç bir mədəni dövləti, heç bir mədəni xalqı küçə uşağının hakimiyyətini, küçə uşağının ideyasını qəbul edəməz. Bunu Ələsanov gözəl bilir. Ona görə də siyasətdə söyüş metodunu, siyasətdə söyüş taktikasını gündəmə gətiriblər neçə illərdir, sən də qoşulmuşsan bir xalq olaraq onu gedirsən. Həm də çoxları gedir bu yoluna. Əsəm vətənlər, indi mən sizdən soruşuram. Sən kimisə söyə-söyə, istədiyin bir prosesə qoşa bilərsən ya yox, sən kimisə söyə-söyə, özünü küçə uşağı kimi apara-apara, onu bunu təhqir eləyə-eləyə, ona buna böhtən ata-ata, xalqı birləşdirə bilərsənmi? Xalqı hər hansı bir ən gözəl ideyanın arxasında apara bilərsən. Hələ qala ki, bir rejimin təpədən dırnağa qədər silahlanmış quduz bir rejimə qarşı mübarizəyə. Bu məsələ budur. Bu qədər sadədir. Yəni, bu ətrafımızda baş verənlər, dostlar, bu qədər sadədir. Niyə xalq birləşməyiz? Niyə xalq ayağa qalxmır? Bunun səbəbi ortada deyəmsiniz. Samız öz bilirsiniz. Siz məndən də yaxşı bilirsiniz. Sadəcə olaraq, sizin yadınıza saran yoxdur bunu. Sizin görsədən yoxdur bunu. Əgər müxalifət partiya sədirləri bir-birinə böhtən atırlarsa, bir-birinin haqqını yalan danışırlarsa, sonra da səhv elədiyini biləndə də üzr istəyib bağışlanmasını diləmirsə, sən belə tərbiyyəsiz gedərlərin arasında getməzsən. Qətiyyən. Əgər müxalifət sırasında özünü güya belə sənə müxalifətçi kimi sırayıb, özünü küsə şu uşağı kimi aparan, onu varın yoxun arvad uşağını söyən və ekrandan da arvadının uşağının yanında ağızda gələn sözləri danışan adamın sözünə inanıb getməzsən, bunu bilirsən sən, amma bunu səndən yaxşı bilən Ələsanovdur, dostlar. Çünki Ələsanov vaxtında Moskvada oxuyub, Tarif fakültəsində, çox savadlı dözdə, onu biləsiniz. Amma bu həm də Ələsanovun tək başının işi deyil. Bu bir metodu, bu sosioloji bir kəşfidir bu şeylər hamısı. Azərbaycanı idarə edən xarici qüvvələr bu ideyanı onlara verirlər, o ideyanı da onlar icra edirlər. Bizim bugünkü rejim sadə icrasıdır. İndi belə bir sual verim sizə. Siz başqalarını söyə-söyə, başqalarını təhqir eləyə-eləyə, başqalara böhtan ata-ata öz ətrafınızda birləşdə bilərsinizmi? Həbəyə yox. Başqası söydürə-söydürə, başqasına böhtan attıra-attıra, başqasının haqqında yalan danışa-danışa və danışdıra-danışdıra, sən başqalarını, o adamları öz ətrafında birləşdə bilərsinizmi? İki, sən başqalarına yuxarıdan aşağı baxa-baxa, özünü təkəbürlə para-para, başqalarını öz ətrafında birləşdirə bilərsən. İnsanlar əvvəlcədən bilmədi, hər hansı bir ideyanın arxasında gedərmi? İnsanlara, bax, sən özün bir insansan, 4000-dən çox adam oturub ilərgə, ta YouTube-da bağır bizə. O gün mən sizə görsətdim ki, bizə baxan adamların bir çoxu tək bir IP deyil, hər IP-dən 10 nəfər, 30 nəfər, bəzən 120 adam baxır.
Bu hesabla bu dəqiqə YouTube-da bizə 80-90 milyon insan var. Qardaşlar, siz bilmədiyiniz, sizin üçün aydın olmayan bir işin dalında gedərsinizmi? Hamı yazır, yox, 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 yox. Ona görə mən neçə gündür izah edirəm, deyirəm ki, qardaşlar, bu miting deyilən bir şey mütləq halqa izah olunmalıdır. Niyə miting keçiririk? Bu mitingin məqsədi nədir? Bu mitingi necə keçirmək istəyirik? Hansı üsullarla, hansı formalarla? Bunu biz harda keçirmək istəyirik? Niyə? Niyə məhz orada? Niyə burada yox, niyə orada? Bütün bunlar hamısı xalqa izah olunmalıdır. Və biz bu mitingi kimlərdən keçirmək istəyirik? Bunlar hamısı bilinməlidir, dostlar.